konkret olarak Dağlıq Qarabağda ermənilərin Azərbaycan vətəndaşlığına qəbulu məsələsini konkret qoymalıdır. Məsələn, qəbul edirsən ya yox, konkret şəxslər şəkilini və bu kəndi tutub orada vətəndaşlar demir. Qəbul edirsən yox, qəbul edirsən Azərbaycan tərk eləməlisiniz. Və salam. Burada çünki niyə? Azərbaycanda yalnız Azərbaycan vətəndaşı yaşaya bilər. Bir də Azərbaycan dövlətinin rəsmi hakimiyyət orqanlarının qanuna uyğun icazə verdiyi adamlar yaşaya bilər. Əgər sən Azərbaycan vətəndaşlığını qəbul eləmirsənsə, dəxli yoxdur. Lap burada doğulubsan, nə bilim 100 il nəslin də burdadır. Bunun məsələdədir. Azərbaycan vətəndaşlığını qəbul edin, dərhal Azərbaycanı tərk eləməlidir. Ona görə də Azərbaycan vətəndaşlığını qəbul eləməyən ermənilər oradan deportasiya olunmalıdır. Təbii ki, siz dediğiniz o məsələ çox vacibdir. Ermənistanla deməli Dağlıq Qarabağda bütün əlaqələr, maliyyə dəstəyinin qadağan olunması, kommunikasiyaların qadağan olunması, eləcə də digər kommunal xidmətlərin qadağan olunması həyata keçirilməlidir və dərhal da Azərbaycan tərəfindən həmin alternativ olaraq elektrik, qaz, su, bank maliyyələşdirilməsi və s. təmin edilməlidir. Biz sadəcə olaraq yalnız və yalnız hərbi müstəvidə baş verən hadisələr üzərində başımızı işlədirik. Yerdə qalan məsələlər hamısı qalır. Bu Dağlıq Qarabağın Azərbaycan suverenliyinə qaytarılması bir saatlik məsələ deyil. Yəni bu ayrı-ayrı etapla pillələr şəklində olmalıdır və olacaqdır da. Ona görə də Azərbaycan hakimiyyəti bunu ardıcı olaraq həyata keçirməyə başlamalıdır. Burada Rusiyanın başqa hər hansı bir xarici dövlətin də Azərbaycan daxili işinə qarışmaq ixtiyarı yoxdur və Azərbaycanın Azərbaycan konstitusiyasına və beynəlxalq hüquqa uyğun olaraq Xankəndi iqtisadının həyata keçirdiyi hər hansı bir əməliyyətə müdaxilə etmək ixtiyarları yoxdur. Nə üçtərəfli bəyanat Azərbaycanı bunu qadağan edir, nə beynəlxalq hüquq normaları. Rusiya burada bir oyun oynamaq istəyir. Biz oyunu pozmayacağımız təqdirdə Azərbaycan üçün gələcəkdə çox böyük fəlakətlər yaranacaq.